Göyçay rayonunda Azərbaycan Kickboxing Federasiyasının regional seminarı keçirilib. Seminar federasiyanın yeni istifadə verilmiş təlim mərkəzində olub. Tədbirdə 4 rayondan 200 yaxın idmançı və klub rəhbərləri iştirak edib. Kickboxing Federasiyasının baş məşqçi Hikmət Acıyev, Vako beynəlxalq dərəcəli hakimlər Aydın Ağabəyov və Anar Məmmədovun iştirakı ilə açıq seminar keçirilib. Mən inanıram ki, belə bir zallar bütün bölgələrdə olsun və bu idman növünə, kickbox idman növünə axın böyüdü. Belə zallar regionlara çox olduqca kickboxa da maraq çoxdur. Şükürlər olsun, bugünkü günü rayonumuzda 100-dən çox idmançımız var. Dəfələrlə ölkə çempionumuz var, beynəlxalq çempionlarımız var. Məqsədimiz dünya Avropa çempionları yetişdirməkdir. İnanıram ki, dünya çempionu olacağım, xaricilərdə himnimiz səslənəcək və buna nail olacağımıza inanırım. Qeyd edək ki, növbəti dəfə bu cür seminarın fevral ayında İsmayıl rayonunda keçirilməsi nəzərdə tutulur.